Süfrələrimizə bəzək, yeməklərimizə dad verən turşu məhsulları əsasən yay mövsümündə hazırlanır. Lakin bu məhsullar yeməklərimizə dad qatmaqla, iştahımızı artırmaqla bərabər, həm də bəzi zərərli xüsusiyyətlərə də malikdir. Turşu məhsullarından zəhərlənmələr demək olar ki, hər il ölkəmizdə qeydə alınmaqdadır. Buna əsas səbəb kimi meyvə tərəvəzin turşuya qoyulması qaydalarına düzgün riayət edilməməsi göstərilir. Bütün məhsullar ıı, qaynadılmadığı üçün, əs olmazsa yaxşı yuulsun, yaxşı təmizlənsin və onların çürük yerləri azad edilsin, yəni turşuya qoyulmasın. Müsahibimiz bildirir ki, turşuya qoyulmanın şərtlərindən biri də dərmanla böyüdülən tərəvəzlərdən istifadə edilməməsidir. Çünki bu həm də hansısa zərərli heyvanın sancdığı yer ola bilər. Bu da insanda bir sıra xəstəliklər yaradır. Mikrobların özlərinin iki növü olur: vegetativ forma və spor forması. <coughs> vegetativ forma bir halda artıq xəstəliklərin yaranmasında rol oynayırsa, sporlar isə bir müddətdən sonra əlverişli şərait olarsa, bu artıq çevrilir vegetativ formaya və beləliklə də xəstəliklərin yaranmasında rol oynayır. Tuşçuları alarkən həmçinin istehsal tarixi ilə maraqlanmalı, xüsusilə də plastik qavlarda olan və açıq yerlərdə satılan belə məhsullardan uzaq durulmalıdır. Ümidvarıq ki, izləyicilərimiz bu qaydalarla işlərini daha da möhkəm tutacaq. Ən azından özümüzün və yaxınlarımızın həyat təhlükəsizliyini təmin etmək üçün. Aytan Sakitqızı Səda Kərimli Vüsal Yaqubov Lənkəran